Narınc Psixologiya Mərkəzində hər yaş qrupu üçün psixoloji dəstək, IQ zəka səviyyəsini, nitq və motor inkişafını dəyərləndirən, autizm şiddətini hesablayan, hiperaktivlik dərəcəsini ölçən xüsusi testlər və möcüzəvi neuropsixoloji aparatlar mövcuddur. TDGS, TMS aparatları ilə beyin dalğalarını nizamlayan, stimulə edən bir çox terapiyalar həyata keçirilir. Başda mərkəzin rəhbəri uzman klinik psixoloq Narınc Rüstəmov olmaqla peşəkar komandası tərəfindən tərtib edilən xüsusi proqramlarla tez və qalıcı nəticə əldə edilir. Dərinizin daima gözəl, parlaq, cavan görünməyini istəyirsinizsə və ən əsası təbii yolla gözəlləşmək arzusundasınızsa, ən doğru seçim Babyface mərkəzidir. Babyface illərdir ki, təbii yolla xanımları gözəlləşdirməyə davam edir. İynəsiz, botoksuz, dolğusuz və ən əsası fəsadsız dəriniz öz təbii resursları sayəsində hüceyrə səviyyəsində cavanlaşacaq. Siz də uşaq dərisi kimi qüsursuz simaya sahib olmaq üçün Babyface mərkəzinə müraciət edin. Hər dəridə Nurlana xanımın öz dəsti xətti və hər simada öz imzası var. Qasım, nə olub? Hara gedirsən? Alisa, bir dənə işim var. Gedim, o həll edeyim, gəldim. Maraqlıdır ki, səni evdən çıxaran səbəb nədir? Üzümdəki yağlılığa görə Nurlana xanımın yanına gəyirəm. Əla, əsas odur ki, səni bu evdən çıxaran bir qüvvə tapıldı. Məni söhbətə tutma. Getdim evə. İzimdəki bu yağlılığı və səmi məni çox narahat edirdi. Alisa dedi ki, bunun tək ünvanı Babyface Nurlana xanımın yandı. Qaça-qaça gəldim, tapdım sizin yanınıza. Elə sizi də burada gördüm. Nəyə bilərik? Biz bu səfər danışmayacaq. Biz bu səfər göstərəcəyik, nümayiş eləyəcəyik ki, biz qısa müddətdə cəmi 2 seansa nəyə bildik? 2 seansa? Cəmi 2 seansa. Dəri yağlılığını azaldacaq, məsamələri tam bağlayacaq. 3. Dərini hamar, şəffaf və gözəl edəcək. Təbii ki, əgər biz bu prosedurları 2 seansdan 6 seansa kimi davam eləsək, üzünüzün lap kiçilməsini müşahidə eləyəcəksiniz. 6 həftə gələ bilərəm mən sizin yanınıza? Gələ bilərsiniz. Əla, xanımlar sizin yanınıza gəlirdi, artıq bundan sonra bəylər də gələ bilər. Alisa qısqanacaq amma məni. Yox, qısqanmaz. Mən düşünürəm ki, Alisa sizi düz ünvana göndərir. Dəyərli izləyicilər, mən Qasımın üzünü müayinə etdim və bir çox nöqsanlar aşkar elədim. Genişlənmiş məsamələr, yağlı dəri, burnun üstündə olan qara nöqtələr, bunların hamısından Qasımı bugün azad eləyəcəm. Bugünkü prosedurumuzda Balancing Formula, mənim dəsti xəttimlə olan proqramı Qasımın üzərində icra eləyəcəyik və göstərəcəyik ki, baxımlı olmaq tək xanıma deyil, bəylərə də vacibdir. Son illərə qədər yaşa bağlı makulodegenerasiya xəstəliyinin müalicəsi yox idi. Hal-hazırda bütün dünyada geniş istifadə olunan və son illərdə Batı Göz Klinikamızda fotoemodulyasiya müalicəsi həyata keçirilir. Valeda Lumitera cihazı ilə sarı nöqtə xəstəliyinin inkişafının qarşısını almaq və görmə qabiliyyətinin artırmaq mümkündür. Bugünə kimi yüzlərlə uşağın sağlamlığında çarə olan nevroloq Günel Ümid, Azərbaycan Tibb Universitetinin Nevrologiya Kafedrasının doktorantı, Avropa Uşaq Nevroloqlar Asosiasiyasının üzvü eyni zamanda Ankara Tibb və Qazi Universitetlərində təhsil alıb. Uşaq nevroloqu Günel Ümid, uşaq neurometabolik, uşaq genetik, epilepsiya, baş ağrıları, uşaq serebral üflici, autizm, nitq inkişaf ləngiməsi və s. xəstəliklərdə müasir diaqnostika və müalicə metodlarını tətbiq edir. Övladlarınızın sağlamlığı üçün vaxtında müraciət edin. Xətai Estetik Klinikası 17 ildir ki, sizin və sevdiklərinizin sağlam sabahları üçün çalışır. Yüksək texnologiyalı ən son tibbi cihazlar, beynəlxalq standartlara cavab verən xidmət keyfiyyəti, peşəkar və təcrübəli həkim heyəti ilə səhiyyədə ölkəmizin fəxrinə çevrilib. Xətai Estetik Klinikası indi daha böyük hədəflərə hazırdır. Xətai Estetik Klinikası
biz sizin için varıq.